Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. ABŞ prezidentinin müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Polis tərəfindən Şəkidə saxlanılan İskəndər Həmidov sərbəst buraxıldı. Dünən yanvarın 29-da axşam ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Dünən yanvarın 29-da axşam ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Azərbaycan prezidentinin mətbuat xidməti bildirir ki, söhbət zamanı qarşılıqlı maraq doğuran bir sıra məsələlər, o cümlədən enerji təhlükəsizliyi, təhlükəsizlik sahəsində əməkdaşlıq və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqlar prosesi müzakirə edilib. Ötən ilin oktyabrında John Bolton Azərbaycana səfər etmişdi. O, Prezident İlham Əliyev və Xarici İşlər Naziri Elmar Məmmədyarovla görüşmüşdü. O, səfərin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında demişdi ki, Vaşinqton terrorizmə qarşı tədbirlərdə narkotiklərin və kütləvi qırğın silahlarının yayılması ilə mübarizədə fəal əməkdaşlığa ümid edir. Bugün Şəkidə Azərbaycanın sabiq Daxili İşlər Naziri, Azərbaycan Xalq Hərəkatının təsisçilərindən biri olan İskəndər Həmidov və hərəkatın bir qrup üzvü polis tərəfindən saxlanılıb, daha sonra onların sərbəst buraxıldığı bildirilir. Bir qrup Azərbaycan Xalq Hərəkatının üzvü, o cümlədən AMDP sədri İskəndər Həmidov Şəkiyə keçmiş müdafiə naziri Rəhim Qazıyevin anasının yas mərasiminə gedərkən hüzur mərasiminə buraxılmayıblar. Saxlanılaraq polis idarəsinə aparılmış hərəkat üzvləri az sonra sərbəst buraxılaraq Bakıya geri qaytarılıblar. Sabiq Daxili İşlər Nazirinin də Şəki şəhər polis idarəsində profilaktik söhbətdən sonra sərbəst buraxıldığı bildirilir. Moskvanın Atradnoy rayonundakı Yardan məscidinin ərazisinə azərbaycanlıların girişinin qadağan edildiyi bildirilir. Moskvadakı Azərbaycan diasporunun nümayəndələri bildiriblər ki, buna Rəşid Cabbarviç Bəyazitov adlı şəxsin qadağa qoyması səbəb olub. Moskvada azərbaycanlılar məscidə buraxılmır. Tatar müsəlman xadimi Sibir dini idarəsinə rəhbərlik edən Rəşid Cabbarviç Bəyazitov Moskvanın Atradnoy rayonundakı Yardan məscidinin ərazisinə azərbaycanlıların girişini qadağan edib. O, yanvarın 18-dən bu qərarı verib. Diaspora üzvləri deyiblər ki, Bəyazitov özünü çox kobud aparıb və azərbaycanlıların ünvanına təhqiramiz sözlər işlədib. Bildirilir ki, buna azərbaycanlıların şişirdilmiş kommunal xidmətlərə və məscidin mühafizəsinə görə pul ödəməkdən imtina etməsi səbəb olub. Diaspor fəallarının sözlərinə görə Bəyazitov ödənişə dair heç bir qəbz vermir, sadəcə müəyyən məbləğin ödənilməsini tələb edir. Diaspor nümayəndələri Bəyazitovu məhkəməyə verib və təhqiramiz ifadələrə görə cəzalandırılmasını tələb ediblər. Onların sözlərinə görə bu məscid vaxtilə Rusiyada yaşayan azərbaycanlıların ianəsi hesabına tikilib. Bəyazitova ancaq torpaq sahəsi məxsusdur. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya telekanallarından birinə müsahibə verərkən maraqlı nüansa toxunub. O bildirib ki, Ermənistana ərazisindən keçəcək tranzit boru kəməri lazımdır. Ermənistan öz ərazisindən tranzit boru kəmərinin keçməsində maraqlıdır. Bu fikirləri Rusiya telekanallarından birinə müsahibəsində Ermənistan baş naziri Nikol Paşinyan deyib. Belə ki, o, jurnalistin Ermənistan-Rusiyadan enerji asılılığının azaldılmasına tərəfdar ölkələrə qoşulmağı planlaşdırırmı və Yerevan Şimal Axını 2 layihəsini şəxsi təhlükəsizliyə təhdid kimi görürmü suallarına cavab verərkən bildirib ki, təəssüf ki, Ermənistan hazırda Şimal Axını 2 layihəsində iştirak etmir. Ermənistanda A nöqtəsindən B nöqtəsindən neft və qaz nəql edən tranzit boru kəməri tikilmir. Ölkə ərazisindən hansısa tranzit boru kəmərinin keçməsində və bu tipli layihələrdə maraqlıyıq deyən Paşinyan faktiki olaraq etiraf edib ki, Ermənistan Rusiyadan asılı olmaqdan qurtulmaq istəyir. İndiki halda bu, İrandan və ya Azərbaycandan qaz kəməri ola bilər. Rəsmi Bakı Ermənistana boru kəməri qolu çəkərək onu qaz və neftlə təmin edə biləcəyini istisna etmirdi. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.